tariximiz danıldı. Uydurma tarix ilə kimliyimiz anıldı. Öz kökünü bilməyən gözü küllü bu millət, zamanın yollarında hər addımda yanıldı. Uydurma tarix bizi anamızdan ayırıb, yad anadan alınmış bələydə qundaqladı. Təməlimiz laxladı. Bu xalqın tarixini düz bildirən, düz yazan tarix kitablarında hörümçək tor bağladı. Kimə deyək dərdini bu dövranın, bu günün? Vəzifəyə sümsünən vəzifə kürsüsünün birinci pilləsində mərkəzdən noxtalandı. Kişiliyi vardısa, bu anda axtalandı. Ürəkdəki cəsarət, mərdanəlik, dəyanət talandı. Tapdalandı. Məğrur keçmişimizdən üzüldərlər biz. Şərəf bildi özgəyə qul olmağı yoxsa biz hər cürə zülmü utduq. Köləliyi qazanıb, ağalığı unutduq. Vicdan, düzlük, həqiqət sürgün oldu bu yerdən. Yaltaqlıq və xəyanət silahını yağladı, cəsarət qılıncının ağzı düşdü kəsərdən qəbzəsində, qınında hörümçək tor bağladı. Dilimiz yasaq oldu. Ruhumuz qəlbimizdə əbədi dustaq oldu. Ruhsuz yaşadıqca biz vicdanımız, eşqimiz üzümüzə ağ oldu. Biz beləcə yaşadıq. Yaşamadıq, süründük. Əməlimizdə deyil, sözümüzdə göründük. Ruhumuz qan ağladı. Məscid qapılarında hörümçək tor bağladı. Həqiqət dilə gəldi. Dildə ilişdi qaldı. Həqiqətin üstünə yalanlar kölgə saldı. Vuruşmadı. Barışdıq biz azadlıq adlanan bir uydurma nağılına. Ölən düşüncələrə qəlbimiz yas saxladı. Həqiqəti deməkdən elə qorxduq. Ağılla həqiqət arasında hörümçək tor bağladı.